Oxudan bürclər çox maraqlı bürclərdir həqiqətən. Nədən şübhələnirlərsə doğru çıxır hər şey. Oxudan bürcləri hər zaman adamına görə davranar. Kimisinə təhlükəlidir, kimisinə mərhubandır. Onlar hər zaman hər bir mövzuda haqlıdırlar, bunu unutmayın. Tez əsəbləşəndirlər, bəli. Əsəbləşirlərsə bilin ki, haqlıdır. Hər zaman haqlıdır. Yəni mövzu qapanmışdır. Onlar münəticin falçı falan deyil, amma kimin haqqında nə düşündülərsə heç bir zaman yanılmadılar. Ailecanlı bürclərdə hər kəsinə yola gedəndir. Amma onların da səbri var da, yəni snaminlə onların səbrini. Heç bir zaman snamin. Həyatınızda oxadan bürcündə biri varsa, gözləmirsiniz. Elə indi asan xidmətlə növbə götürürsüz, proma uzaqsa. Onların qadrını bilin. Nə istəyirlərsə yerinə yetirin. Onlar həyatınızda varsa, onların istədiyi olmalıdır. Başqa yolu yoxdur. Oxatanla gezməyi xoşlayır. Gezmək deyəndə birinci rədddə, birinci sırada. Əgər xarici gedisə pilotun yanında oturur ki, əmin olsun ki, gedir. Əgər yox, belə rayonlar arasında gedisə, onda da şoförün yanında oturur ki, əmin olsun ki, gedirəm. Tətildə belə o məlumat yığır. O tətildə belə gedir, o söhbət eləməyi, qibətini yığır, gəlir. Oxatan. Oxatanlar hər hansı ciddi problemlərdən daha çox mağazalarda növbədə dayanmaqdan nifrət edirlər. Məsələ ondadır ki, həssiz dəqiqlik onları özündən çıxarır. Onu da qeyd etmək lazımdır ki, bu bürcün nümayəndələri axmaq suallar və sünnik daha tez əsəbləşdirir. O qatan bürcü unutmaz e, gözündən düşəni də, yanında qalanı da, ona haksızlık edəni də, yalan danışanı da yanında olub dəyər verəni də unutmaz. O heç bir şeyi unutmaz. Əgər bir Ox atan bürcü israrla sursa, canı yandığına görədir. Amma onun bir sözü bir insanı yerinə oturturmaq da bilər. Bir Ox atanın iki tərəfi var. Biri gördüyünüz tərəfi, bir də görmədiyiniz tərəfi. Deməng nə olur? Biri sərt tərəfi, biri də yumşaq tərəfi. Vai vai vai, o sərt tərəfi heç kim arzulamuram görməyi. İntiqamı heç kim arzulamuram. O xatam bir intiqam alır ki. Ömrümün sonuna qədər yaşasam da onu da bilməyəcəyim bir intiqam. Onların ən uğurlu ayı Noyabrın axırı, Dekabrın əvvəlidir. Əziz xatanlar, hansı gündə dünyaya gəlmisiniz, bunun fərqi yoxdur. Amma yaxşı ki gəlmisiniz. Siz bu həyatda hər şeyin ən gözəlinə layiqsiz. O xatanbürzənin insanları mərhəmətli deyib gülməyə bazağan sevgili dolu insanlar var. Həyatda mən deyərdim ki, Allah Tala onlara o qədər sevgi verib ki, o qədər sevra bağış eləyib ki, bizə vermədiyi qədər. Çünki o xatanların qəlbin qırırsan, səndən küsürsən. Evini yedirsənsən, həyatdan çıxıb gedərsən, yenə qayıdarsan yenə sənsən. Bir vaxt da məhverliyərsən, sələt olmasan. Düşmən olarsan düşməncə eləməzsən. Səmimisən, baxışın amma bazarın, mərhəmətisi olan o qədər çox. Hamı mən bu kəmə, bu tur az eşq ehsası bi minnətam, baxam xoş باشی با خاط راحتم پر از عشق و احساس بیمنتم با هم خوب باشی